Əlindən niyə kömək eləyim? Plaşərəyim buğda gəlir, gəlir. Nə üçün lazımdır, bax, o həmin buğdalar bunun üstünə eləyəcək. Hə, onun üstünə qoşaq. Bizim planımız üçün yaxşı gedir. Hə, yaxşı kimi gedir. Ne bak? Ne de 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 de. Vedrə gətir, nənə qoy. O balacadır. O balaca deyil, keç o birinüz. Geç, dur buradan, dur buradan. Gəl, nənə göstərsiniz. Deyəm burada. Deyə burada, üst. Deyə gəl bura. Üst. Deyə, deyə, deyə. Üst. Hə, üst. Deyə. Ay, sağ ol, at bura. Canım benim. Keçin deyil gene. Keç deyil, o da var. Gelir. Yükelermiyiz. Balacalarına değil. Deyil, deyil. Üst. Üst. Ay sağ ol. Kişi deyil, kişi deyil. Gide oluruz. Ay sağ ol, ey sağ ol, ey sağ ol. Gel biber de özel, gel. Ay sağ ol. Deyim o da üst. Üz. Gəl bura. Deyə bura. Oy! Deyə bura da üz. Üz. Ay, sən bura da üz. Üz. Gəl indi böyüklərinizə. Balacalara da. Üz, üz, üz. Ay, sağ ol, sağ ol. Əzmə. Deyə bura da üz. Üz. Yo, o yox, o deyə bura. Deyə, deyə bura. Ay, sağ ol. Üz. Ay, sağ ol. Götür. Onun mu? Ana, bir əlində qalır. Yo, o qalsın, at bura. Yedi yer. Bunlar da öcədir. Yo, üstə, hə, sağ ol, bax, gəl. Qoy. Üst. Hə, sağ ol, qoy. Oldu, gəl gedir. Səyid. Gəl gələk, oradan kartuşka tapırıq. Mənə kəssi. Yavaşca, gör. Qoy. Qoy. O da, canım mənim, təmizə qoy. Ürək deyə, ürək. İndi dur, gör, dur görüm canım. Dur. Ha, gözəl durar da. Ayı baxmalısan. Deyə götür, bunları da götür. Götür bunları.
Yok. Götürdü bunlar. Ne yaxşı gözəldilər. Gözəldilər səhətim. Şəkər de bu şəkər bu. Evet. Allah. Hayır canım. Ben baban hoş diyorum. İyi de.
Gelmiş şurada. Tamam sen Michael. Değme ona değme. Koyra koyra. Nene ne pişirmiş sen bu güne? Ne pişirmiş? Çok güzel yemek. Şu kadar indirilerden. Ne kadar yemiş? Pizza. Yok. Pizza tatlı okur. Nene o yemeği de anladı ki. Yiyen de görersin. Pizza. Aşağı düşün. Pizza kılmalı. Pizza değil mi? Biber yok, biber. Sen de öyle söyle. Babacık. Ama da bir, iki, dört. Sağ ol. Ama da bir, iki, dört. Çıkarttı. Ha, böyle. İki, bir, iki, üç. Ha da bir, bu kimin benim? Sen dur, götür. Benim. Hı hı. Senin cidden ama cidden bakma senin de. Ha? Ne? Koy da şey tuttu memeli. İşte. Ne mana ne de bana işte ben işte kimi. Aa mama spalini. Bu ne de? Tandoor. Süper kahraman. Sağ ol. Bana ne olacak? Sağ ol. Nene tuttuğun kompet de lezzetli olup dur. Ha. 90. Ne baba yaramayacak baba. Ne alacaksın? Bunu yeme. Bunu da yerine babayı da. Yaşşı. Bir ama Allah diye. Ha? Said, izleyiciler var ne demek istiyorsan? Hiç. Hiç ne demek istiyorsan?